Axşamınız xeyir dəyərli izləyicilərim. Bugün sizə Sabunçu rayonu Sabunçu qəsəbəsində 49 nömrəli marşrutun yaxınlığında 68 nömrəli məktəbin lap yaxınlığında piyada 5 dəqiqəlik yoldur. Demək 3 otaqlı, kufcalı bu gözəl mənzili sizə təqdim edirəm. Əzizlərim, evimiz mənim çox xoşuma gəldi, qonaq otağı çox böyükdür. Ona görə çəkilişə buradan başladım. Bu evimizin qonaq otağıdır. Bura ailə yataq otağı. Əziz izləyicilərim, yəqin ki, bilənlər bilir. Yəni, bu divarın qalınlığı 1 metr olan evlərdəndir, qabaq evlərdəndir. Burada bu evlərimiz qışda isti olur. Heç demək olar ki, qaza ehtiyac olmur. Yayda da çox sərin. Bax, buranı çək olur. Bax, görürsünüz, divarın qalınlığı düz 1 metrdir. Yəni, bunlar çox can rahatlığı, keyfiyyətli, yəni sağlamlığa çox xeyri olan evdir ki, nəmişçi sad olmur, yəni əksər qabaq bu cür evlər tikirdilər. İndiki o təhtaş evlərdən 1000 dəfə yaxşıdır. Bu otaqda əzizlərim yaşlı evdə sakin var, o yatmışdı, onu mən narahat eləmədim. Üzürlü sayın, yəni o otaqda da bəyək ki, qonaq otağından biraz balacadır. Bura bizim mətbəximiz. Bura evimizin giriş hissəsidir. Burada sanuzel. Əzizlərim, evimizin qiyməti 45 min manatdır. Sənəti qupçadır. Real alıcı üçün endirim ev yəsi tərəfində olacaq. Cüzi, yəni çox yox.